Masallı rayonu ərazisində ağır yol qəzası baş verib. Hadisə mayın 9-u günorta saatlarında Yeni Ələt-Astara magistralının 122-ci kilometrliyində Masallı rayonunun Ləngan kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Astara istiqamətində hərəkətdə olan Toyota Prado markalı nəqliyyat vasitəsi idarəetməni itirərək bir neçə dəfə çevrilib. İlkin məlumata görə qəza nəticəsində ölənlər və yaralılar olub. Yaralılar Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Baş Dövlət Yol Polisi İdarəsindən isə bildirilib ki, Masallıda baş verən ağır qəzada ikisi azyaşlı olmaqla 3 nəfər ölüb, 3 nəfər xəsarət alıb. Məlumata görə bugün saat 13:05 radələrində Yeni Ələt-Astara yolunun Masallı rayon ərazisindən keçən 122-ci kilometrliyində hərəkətdə olan 10 RV404 dövlət qeydiyyat nişanlı Toyota Prado markalı avtomobilin sürücüsü idarəetməni itirərək yol ayrıcı metal səddə dəyərək aşıb. Sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Avtomobildə olan sərnişinlər, sürücünün övladları, 2023-cü il təvəllüdü Teymurov Əli və 2016-cı il təvəllüdü Teymurova Banu, qohumu 2002-ci il təvəllüdü Alışov Aydın Təhmasiboğlu hadisə yerində həyatlarını itiriblər. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Hazırda qəzanın baş vermə səbəbləri, ölən və xəsarət alanların sayı və şəxsiyyətinin müəyyən edilməsi istiqamətində zəruri tədbirlər görülür deyə Baş Dövlət Yol Polisi İdarəsinin məlumatında bildirilir. Qeyd edək ki, xəsarət alanlar Masallı rayonunun Böyük Xocavar kənd sakinləri, sürücü 1982-ci il təvəllüdü İxtiyar Əliyaroğlu Teymurov, 1991-ci il təvəllüdü Maral Tohid qızı Teymurova və 1957-ci il təvəllüdlü Gülbəyim Xəlil qızı Bayramovadır. Hazırda yaralıların müalicəsi Masallı rayon mərkəzi xəstəxanasında davam etdirilir. Faktla bağlı araşdırma aparılır.